Şad olasan ki, Hüseyin dünyaya gəlib sevinmək lazımdır. Allah Hüseyini bəşəriyyətə verib. Təsəvvür eləyin, bir dənə sizə söz deyim də bir dəqiqə. Məsələn, təsəvvür eləyin ki, İmam Hüseyin gəlməmişdi dünyaya. İndi biz yaşayırıq, Hüseyin yoxdur. Allah onu göndər, tanımamışdı onu məsələn. Görün, həyatımızda nə qədər boşluq olardı. Görün, təsəvvür eləyin. Yəni, Hüseyinin olmamağını təsəvvür eləyib, şadlanasan ki, nə yaxşı sən dünyaya gəldin. Sən birdən Allah səni bu dünyaya göndərməzdi. Biz sən adınla tanış olmazdı. Sənin məzarınla ziyarətinə gedə bilməzdi. Sən anlayışı bizim üçün olmasaydı, nə qədər həyatımızda boşluq olardı. Nə böyük minnət qoymuşsunuz bizə ki, dünyaya gəlmişsiniz. Və buna görə sevinməyə dəyərdə ki, bugün Hüseynin doğulduğu gündə. Adam səhərdən dura, axşamından gecəsindən halı yaxşı ola, şad ola. Axı, indi aşura deyil ki, sənə müsibət desinlər, ağlayasın. Müsibət deyirlər, burada heç nə demirlər sənə. Burada sən bilirsən ki, İmam Hüseyin dünyaya gəlib. İmam Hüseyin dünyaya gəlib və sən sevinirsən. Və bu təşviqi haldır insanda. Bildiniz, yəni, özü-özünə özündə yaranmalıdır. İçdən yaranıb qaynamalıdır. Sözümü bitirirəm, bugün dedim, az danışacağım. Adam onu görmək şövqi ilə yaxşı işlər görür. Şimdi, yaxşı iş görürüm bir ümidlən ki, son nəfəsimdə gəlsin başımın üstünə. Bu mənə bəsdir. Mən lap burada öz məclisimizdə cümə günüdür. Məsələn, indi burada istəmirəm, emosional danışım sırf. Amma təsəvvür edin, məsələn, qapı açılır, İmam Hüseyin ağa içəri daxil olur, hal-hazırdır. Hamımız, hansı hala düşər insan onun cəmalını görməklə? İnsan bu ümidlə yaxşı adam ola ki, son nəfəsimdə o gələ məni qarşılaya. Və görəm onun cəmalını. Və qiyamət günü də hədislərdə var ki, onu görənlər cənnətə tərəf getmək istəməyəcək. Məhşərdə dayanacaq və o ayənin təfsiri var. Deyəcəklər, gəlin cənnətə. Deyir, onu sevənlər tamaşa eləyəcəklər onun cəmalına, qopub gedənməyəcəklər. Quran deyir ki, bəzilərini mələklər çəkə-çəkə cənnətə aparar. Deyirlər, adamı da zorla cənnətə apararlar. Cəhənnəmə bildiyi çəkə-çəkə apararlar, getmək istəmir. Bəs necə cənnətə çəkə-çəkə? Təfsir deyir, hədis deyir ki, İmam Hüseynini sevənlər onun üzünə zillənər, eşqlə baxar və getmək istəməz. Mələklər gəlir güclə, deyir ki, gəldə də Allahın cənnəti sənin ixtiyarındadır. Hədislərdə var axı, deyir, Salmanın cənnətə olan şövqündən daha çox cənnətin Salmana olan şövqü var. Yəni, cənnət daha çox arzulayır, Salman gəlsin, qədəm qoysun mənim üzərimə, nəinki Salman cənnət arzulasın. Və belədir, İmam Hüseyin aşıqları yəni cənnətə naz eləyər. Təşviqi halın uzalığına baxın, cəhənnəmdən qutarıb heç. Cənnət də bunun da hələ diyanıb məşuquna, sevdiyinə tamaşa eləyir, cənnətə getməyə naz eləyir. Və bu təşviqi haldır və yaxşı oldu ki, İmam Hüseynin mövludə ərəfəsində bu barədə danışdıq. Allah həmd olsun ki, Hüseyni bizə tanıttırıb, Allah həmd olsun ki, İmam Hüseyni bizə sevdirib, Allah bu yolda bizi sabit qədəm eləsin, axıra qədər bu yolda olaq, Allah dünyada və ahirətdə bizi haqq yoldan onun ardıcılarından ayrı salmasın inşallah. Bir daha bayramınızı təbrik edirəm. Allah gələn günlərimizi mübarək eləsin inşallah. Allahümme inna nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm, əl-əzil əcəllil əkrəm və bil Hüseyni ya Allah. Ya Allah, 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 ya Allah.